sənədləri ilə yanaşı, daha çox şəxsi həyatları, onları sevən və izləyən tamaşaçılar üçün maraqlı olub. Bəzi sənədçilər öz şəxsi həyatlarını izləyici kütlədən gizli tutsa da, bəziləri ailə fotolarını sosial şəbəkə hesablarında rahatlıqla paylaşır. Xüsusi ilə məşhurların övladları hər zaman diqqət mərkəzində olur. Bir qaz məşhurların övladlarını, fotolarını təqdim edir. Buyurun, baxın.